Şuşa şəhərinin mərkəzi meydanında yerləşən Yuxarı Gövhər Ağa Məscidi, Qarabağ xanı İbrahim Xəlil xanın qızı Gövhərnisə xanımın adına daşıyır. Məscid 1883-cü ildə məhz Gövhər Ağanın maliyyə vəsaiti hesabına Şuşalı memar Kərbalayı Səfi xan tərəfindən inşa edilmişdir. Məscidin tikilməsi 4 mərhələdə həyata keçirilmişdir. İlk olaraq Qarabağ xanı Pənahəli xan 1750-ci ildə indiki məscidin yerində Qarğu və Qamışda məscid tikdirmişdir. 1768-ci ildə isə İbrahim Xəlil xan bunu daşla əvəz etdirir. Minarəsiz olan bu məscid xanın qızı Gövhər Ağanın göstərişi ilə qoşa minarəli məscidlə əvəz etdirilir. Nəhayət 1883-cü ildə Gövhər Ağanın maddi dəstəyi ilə Şuşanın 4-cü və sonuncu cümə məscidi inşa edilmişdir. Minarənin üzərindəki naxışları və ibadət zanının bəzək işlərini Şuşada yaşayan xəttat bir möhsün nəvvab işləyib. Binanın fasadında Gövhər Ağanın vəsiyyətlərini əks etdirən daş kitabı olub. Hətta Gövhər Ağa vəfat etdikdən sonra məscidin həyətində dəfn olunub. Daha sonra isə nəşi Məkkəyə aparılaraq orada torpağa tapşırılıb. 2001-ci ildə UNESCO-nun Ümumdünya İrsi Obyektlərinin siyahısına salınan Yuxarı Gövhər Ağa Məscidinin üzərində yerləşən və Azərbaycan dilində yazılmış lövhə ermənilər tərəfindən sökülüb. Əvəzinə erməni dilində qədim tarixi abidə Yuxarı Məscid 1883 dövlət tərəfindən qorunur sözlərini əks etdirən lövhə asılıb. Ermənistan dövləti 1972-ci il UNESCO-nun Ümumdünya Mədəni və Təbii İrsi Mühafizəsi haqqında konversiyanı kobud şəkildə pozaraq məsciddə təmir adı altında məqsədli dəyişikliklər ediblər. Əsəflə qeyd edirik ki, bərpa işlərində İranın Part Saman Cahan şirkəti də iştirak edib ki, burada da məqsəd tarixi Azərbaycan abidəsini dünyaya Fars məscidi kimi tanıtmağa çalışmaqdır. Amma nə qədər çalışsalar da, fakt faktlığında qalır.